Son günlər Ukraynanın şərqində vəziyyət gərginləşib. Separatçıların təxribatları nəticəsində atəşkəs intensiv şəkildə pozulur, ölənlərin sayı artır. Bununla bağlı politoloq Qabil Hüseynli Sferaza açıqlamasında deyib ki, Cənubi Qafqaz bölgəsində yeni müharibənin başlaması ehtimalı böyükdür. Donbas onsuz da faktiki olaraq işğal altındadır. Ukraynanın suverenliyi bu əraziyə yayıla bilmir. Bəzi seçkilər keçirilir. Bir sözlə, müstəqilliyə yaxın olan atributların hamısını reallaşdırıblar. Ukrayna da bu səbəbdən öz ərazilərinin ilhaq edilməsinə qarşı çıxır. Rusiya indiki halda Ukraynanın bu bölgələrə hücumundan ehtiyat edir. Ona görə də sərhədə xeyli qoşun toplayıb. Qərbin isə bu məsələyə reaksiyası mənfidir. Qərb, Normand, Minsk sazişlərinin müddialarının yerinə yetirilməməsinə görə Rusiyaya çox qəzəblidir. Bu baxımdan ABŞ Ukraynaya öldürücü silahlar verir və həmin ölkənin ordusunu gərgin döyüşlərə hazırlayır. Bu, müharibəsiz baş tutmayacaq. Müharibədə Qərbin dəstəyi mütləq olmalıdır. Rusiyanı bu ərazilərdən çıxarmaq üçün Ukraynaya hər tərəfli yardım göstərmək lazımdır. Müəyyən iradə zəifliyi göstərildiyi təqdirdə Rusiya daha da qızışacaq, çünki bu ölkə ağıllı idarə edilmir. Bu nöqteyi nəzərdən çox təhlükəli vəziyyət yaranıb.